Şəkidə ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Şəki-Kiş yolunda qeydə alınıb. Bəhreyndən olan ərəb turistlərin olduğu 99KM395 dövlət nömrə nişanlı Toyota markalı avtomobil qarşıdan gələn Şəki rayonu Kişkənd sakini Rızaev İsrafil Fikrətoğlunun idarə etdiyi Mercedes markalı avtomobillə toqquşub. Nəticədə hər iki avtomobilin sürücüləri və sərnişinlər Bəhreyn sakinləri Nohuma Teyfullah, Sales Abdullah, Nəsiri Abdullah, Şəki sakinləri Məmməd Eminova Pərvanə Fikrət qızı, Məmmədova Şəbnəm Məmməd qızı, Səmədli Tariyel Məzahiroğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Zərər çəkənlərdən Məmmədova Şəbnəm və Səmədli Tariyel xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyətləri orta ağır olaraq qiymətləndirilir. Digər xəsarət alanların müalicəsi də davam etdirilir. Qəzanın səbəbləri araşdırılır.